Biz qayıdırıq məsələmizə. Mən istəyərdim Rüfətin məsələsinə bağlı. Əslində Rüfət üçün dünən səsləndim bir iş olsun onun övladı ilə bağlı, gələcəyi ilə bağlı. İkram müəllim, deməli, bilməm, siz dünən bütün gün prokurorluqda olmuşsunuz. Mənim xəbərim var, Allah sizin işinizi aman diləsin. Rüfət 17 yaşı olanda öz tələbə yoldaşını qaçırdır elə 17 yaşında. Ananın, atanın razılığı olmadan, atası daha doğrusu həbsxanadadır, ananın razılığı olmadan. Şəkildə toy edir qız tərəfi buna. Əməlli başlı, çağırılı və s. Cəmi bu evlilik bir il çəkir. Mikrofona. Üç dəfə qaçırdı, özə Şəkidən. Qaçırdı, şəkilli qızda, qız evdə bunlara toy eləyib. Toy edib, elə qızın atası da kömək eləyib ki, burada yaşasınlar. Çünki... Onda belə çıxır ki, Rüfət qızı qaçırmayıb da, qız Rüfəti qaçırdı. Valla elə bir yanaçanda onlar... Əlbəttə elə çıxır, bunun başqa adı yoxdur. Qızın neçə yaşı vardı? 17 yaşında, mikrofon var orada. Eyni yaşdadırsa, qız evi qaçırdı bu oğlanı. Üç dəfə qaçırdı, ikisində alınmayıb, geri qaytarıblar, Zahar bəy. İkisində geri qaytarıblar, Rüfət üçüncü dəfə də qaçırdı. Yəni, qız dediyinə görə qız istəyib, amma dünən Səidə başqa şeylər danışdı, yenə Səidə danışacaq bugün. Səidə deyir, xeyr, o məni məcbur elədi, mən qoşulub qaçmışam, iki universitet bitirib. İndi də hərbi istəyirən təzə çıxıb. Hələ birinci universitet hələ bitirib qutarmıyıb. Deyir, ikinciyə hazırlaşam da. İndi nə yaşı var da? 21 yaşı var da. Səidənin əmsi? Mən ona görə dedim ki, baxın, hələ biz bilmirik ya. Siz görmüşsünüz onun gəlir. Bəli, biz onu yaxşı tanıyırız. Kimlər gəlir? Sizin dediyin qoyaq, tərəf var, yoxdur, o mənim maraqlandırmır. Fakt budur ki, iki dənə yeniyyətmə səhv eləyib, bu səhvi qız evi dəstək eləyib. Budur. Biz istəyərdik ki, səhvi gəlir. Siz orada səhv hansı dərəcədə olub ki, qız evi əvvəlki məcbur qalıb dəstək eləməyək. O, ola bilər sizinlə razıyam. İndi baş verir canlı yayımda. Səidənin əmsi, bəs niyə xəbərimiz olmadı bizim? Yəqin məlumat, əyləşmə ilə burada. Çox yaxşı oldu da qarşı tərəfdən də bir nümayəndə var. Biz rahat danışa bilək. Biz qoşacaq. Siz yerinizi dəyişin, zəhmət olmasa, yaxın əyləşsin ora. Siz keçin ora. Keçin, siz keçin. Biz yəni, mən yenə də deyirəm, vallahi billahi, mənim, nə mənim, nə bax, bizim əməkdaşımızın, Layla xanımın xəbərimiz olmuyor. Hər halda istəyib ki, belə danışsın. Adınız nədir? Adım Elyas. Əslində sizin adınız çəkildi də, dedi, əmin də dəstəyi olub bu toya. Əmi də yeri gəlsə Rüfətə dəstəyini verib, ev tutublar Şəkidə, qalıb, çox maraqlı. Necə baş verdi İlyas bəy bu olay? Yəqin mənə söz verirsiniz, düzdür. Sizə mən elə səsləndim də. Mən ilk öncə, bax, bugün bu ictimaiyyətə dəstək olan və bu günlərim çox sağ olun ki, tarixi xalqın yaddaşına bir daha saldınız. Təşəkkür edin. Biz medianın böyük rolu var Azərbaycanda ictimaiyyətdə və media ölkə rəhbərinin dostlarıdır. Mən ilk öncə istəyirəm ki, çıxışıma başlamazdan əvvəl Amil Xəlil başda olmaqla bütün media nümayəndələrini alqışlasınlar. Təşəkkür edirəm. Təşəkkür edirəm. Minnətdar. Sağ ol. Təşəkkür edirəm. Mən bir neçə gündür bu verilişdən... Qoxdum ki, axır yaman pis gələcək, amma yaxşı gəldi. Mən deyirəm, etdim yəqin... Deyəcəksiniz belə-belə, amma bizim işimiz araşdırmadır, təşəkkür edirəm. Bir neçə gündür biz bunu, mən kənardan eşidirəm, amma bir dənə təklifim olacaq. Siz böyüyəmsiniz, siz balaca. Mən bir dənə əmiyəm. Bir əmisiniz. Bir əmiyəm. İndi gəlin məktəbə keçək. Necə eşitdiniz? Bir əmiyət bilirsiniz ki, atadan daha həssas olur bu işlərdə, bu cür məqamlarda. Bəli, bəli, bəli. Amma səmimi olacaq bu gün. Mən tam səmimiyəm. Atadan daha həssas olur. Dinləməyə sevir, dinləyir hərəkət edir, bu reallıqdır. Ata, bəli, həqiqətən də biraz... Ata coşar, özündən... Ata çılğındır, ata biraz kənd həyatında yaşayan adamdır, biz amma ictimaiyyət içərisində özümüz media nümayəndəsiyik. Siz də media nümayəndəsiniz. Çox sağ ol, həmkarım. Çox güzəl. Deməli, əziz qardaş, əziz dostlar, hər birinizi mən bir daha salamlayıram və baş şəbalıq kəndi adından bütün veriliş iştirakçılarına təşəkkürümü çatdırırım, salamımı çatdırıram. Bu məsələ necə baş verdi, mən sizə ilk öncə deyim. Yəni, rahat danışa bilərəm mi, ətraflı? Burada rahat deyəndə müəyyən ifadələr var. Tam əsas məqamlara toxunacaq. Özünüz də media nümayəndəsiniz. Bəli, bəli. Birinci növbədə, bax, bu məsələ... Rahat deyəndə, mənə söz verirdi, bax, çox sağ olun. Bir də o söz verirdi, sözünü deməyək, nə olar? Vermişik söz, buyurur, danışaq. Zülfiyyə xanım deyir ki, birdən çıxmayaq da, yəni biz bilirsiniz ki, çox eləmirik. Çox eləmirik. Buyurun, qoy, danışsın. İlk öncə... Mənə məlumat daxil oldu ki, lap əvvəldən danışıram. O 7 yaşında. Bəli. Səidə filan bir oğlanı istəyir. Mən dedim ki, bir əmi kimi, bir oğlanın ad-familiyasınız adı verin, görün bu kim deyil, nədir, maraqlanaq nədir.
Siz burada səhv eləmişsiniz. 17 yaşında kız oğlan istəmək nədir? Ərə verəcəydiniz, maraqlanırdı. Hələ istəyirlər. Ərə verəcəydiniz, bəyəm siz ona maraqlanırdı. Xanım, zaksa girmirlər. Bir dəqiqə, mən danışım sonra. Əlavə suallarınız olarsa verərsiniz. Mən də qız anasıyam, mən də qız böyütmüşəm. Bir dəqiqə, mən danışım, qutarım. 17 yaşında kız oğlan istəmək nədir? Bax, görürsün, müdaxilə eləməyin. Mən tam danışım, qutarım. Əlavə danışsın sonra da, xalq fikrini desin. Əlavə suallarınız olarsa, onu da cavablandıracağam. Sonra mənim yadımdan çıxacaqdı, mən iradımı bildirdim vaxtında. Sizin görə nə olub? Xalqı dəvət eləmişsiniz, qoy desin hadisə necə olub. Sən də biraz bu yandan gəlmə, daha biraz qısa danış. Hə, nə oldu, nətər oldu? Bir dəfə qoşulub qaçdılar. Gətirirəm sən onunla. Gətirirəm. Bir dəfə qoşulub qaçdılar. Siz də bir səydəyən qovmuşsunuz? Heç kim. Naxçıvandan gəlmişsən? Sağ ol. Bir Allah dəfə. Şükür ki, Naxçıvandan, ay ağsaqqal. Mənə bax, əsəbləşmə, Naxçıvanın harasından gəlmişsiniz? Naxçıvanın hansı bölgə? Mən Naxçıvan Turfa şəhərindən gəlmişim. Salam olsun, Cülfiyyə. Allah şükür ki, gəlib gedirsiniz, ay. Allah şükür ki, qulaq asla bir... Ay, söz danışın. Xanım, bax, imkan vermir. Kızı, sizin qızınızı birdən-birə istəmədilər ki, laf 20 yaşında olsun. Bu qızı istəyəndə bir əlbəttə bir... Mənim qızımı 17 yaşında, qızım ümumiyyətlə oğlan istəyə bilməzdik. 20 yaşında istəyə kimi vermədirsə, bu maraqlanıb. Eşidib ki, istəyirlər, bu da maraqlanıb. Əmi kimi maraqlanır. Qızımın özünün nədə? Düz deyil, əmi kimi maraqlanır. Düz demirsən, axı maraqlanmaz. Ata kimi maraqlanmır, əmi kimi maraqlanır. Mən maraqlanmazdım, sizdə söhbət keçmir. Niyə maraqlanmırsan ki? Mən deyirəm, maraqlanmır. Maraqlanmır ki, bu günlər çıxırlar da. Amaram onu biz dinləyək görək nə deyir. Qoy imkan vermişsiniz özünüzə, nə deyirsiniz, cavab dinləyək. Maraqlanmazsınız, o sizin işinizdir. Maraqlandım, məsləhət oldu ki, ay bacı, o uşağı başa salın, bu məsləhət deyil. Elə bunun axırını gördünüz nə gözəl imiş cümlənin sonu, imkan vermədiniz ki, deyilsin sözünü. Məsləhət deyil, hələ onun yaşı azdır. Həm də universitet oxuyur, ali təhsil almaq istəyir, buna tezdir. Özü də oxuyandır. Və bir müddət sonra qulağıma çatdı ki, Səidəni gəlib kənddən götürüb qaçıblar. Birinci qaçışı. Birinci qaçışı. Qardaş, çox üzr istəyirəm, fikri bölmək istəmirəm. Amma gəlsən fikri dəyişmə. İşte mən irad bildirən kimi dəyişdim. Zülfiyyə xanım irad bildirən kimi dəyişdim. Bunu sən də, mən də ən azından biz ikimiz yaxşı bilirik. Mən bura... Sən, yox, üzr istəyirəm. Bir dəqiqə də, siz bir dəqiqə. Mən danışım, qutarım, sonra yeyir. Bir dəqiqə də, mən də deyirəm ki, gəl, yalan danışma, yalanı o axırda üzə çıxır. Mən dedim ki, qardaş. İkram əlim etirazını bildirir. Qardaş, bir, İkram əlim yeri bazdır. Nəyə yalan deyir? O deyir ki, Qar bəy, nəyə bir dəqiqə mənə yalan deyir? Nəyə yalan deyir? Adam gül kimi söhbətini eləyir. Nəyə yalan deyir? Prokurorluq əməkdaşı olaraq İkram əlim də gözə bilir ki, kişi fikrini dəyişdi də. Nəyi dəyişdi? Başa düşmürəm, qardaş. Qoyun xalq danışsın da. Qardaş. O hardan qalmışdın, oradan danışdı. Dedin ki, oradan danışır. Oradan danışmır. Dedin ki, o kişinin ağsaqqal başva dönərəm. O kişinin dedin ki, o uşağın adın, familiyasını verin, bir maraqlanım kimdir, kimlərdəndir, nədir? Maraqlandın mı? Burdan da məsləhət deyil. Dedim məsləhət deyil. Dedim məsləhət deyil. Dedim axı mən. Başqa fikir. Tam qıza dedim ki, məsləhət deyil. Məsləhət deyil. Həm oğlan tərəfdən məsləhət deyil. Onda zəhmət olmasa orasını da deyil. Nə məsləhət, nəyə görə məsləhət deyildi, onu da deyil. Məsləhətləşdim də, dost tanışla maraqlandım. Araşdırdınız da. Min keçəvirdə bir dostlarım var idi, maraqlandım, dedilər ki, məsləhət deyil. Ayıb işləri nə idi də məsləhət? Necə? 17 yaşı var idi, da Aizar, başqa dönüm sənin 17 yaşı var idi. Əvvəldən bilirdi də 17 yaşı var, Zülfiyyə xanımı bu dəqiqə salmışdınız, gözüm çıxdı. Əmi bilməz axı, əmi bilməz də, əmi maraqlanıb ki, qardaş kimindir? Kimin balasıdır? Bilirdiniz yaşını. Mən prokurorluq araşdırması aparmamışam. Sadəcə məsləhət bilmişəm ki, nətər adamdırlar. Nətər adamdır. Dedilər ki, çılğın uşaqdır. Çılğın uşaqdır. Dedilər ki, çılğın uşaqdır. Əmican, davam eləyək. Mən danışım, yox, danışımsa danışım. Amil müəllim, çox üzr istəyirəm sizdən. Hazır olun, belə müzakirəyə hazır olun. İncimək lazımdır. Sən sözünü deyəcəksən, iradını bildirəcəksən, onlar da eynən. Yəni, burada mən bunu deyim, həm şikayətçilər, həm ekspertlərdən xahiş edirəm. Yəni, ekspert nəsə fikir bildirəndə ondan küsmək lazım deyil. Eynən də şikayətçi sizə fikrin bildirəndə küsməyin. Fikrinizi bildirin. Amma, yox, məsələm deyirəm, aydındır. Davam eləyək. Birinci qoşulub qaçdı. Hara apardı qızı? Min keçəvirə. Aha. Atam zəng elədi, dedim, bəs nə məsələdir? Dedi ki, bəs belə-belə. Mən min keçəvir polisinə zəng elədim və 15-20 dəqiqə sonra dedilər ki, qızı qaytardılar. Aparıb qoydular bibim bilə. Min keçəvirdə bibim var. Ha, orada da bibim. Aha. Aparıb qoydular ora. Mən atama dedim ki, indi necə oldu? Deyir ki, heç nə də Səidəni başa salmışıq, səhv elədiyini anlayıb, də qaytarıb aparıq evə. Dedim, ata, mən deyirəm,
O yine kalmayacak. O yine gidecek. Sevgi istiyorlar da birbirini. Hatta birinci koşuluk kaçıranda da uşaqlarla, kent uşaqları bunu biraz şey demek, sıkıştırmak istiyorlar. Ki sen böyle bir kentte bir hareketler eleme. Bu meseleler devam edeyim. Sonra bunu apardılar, kentte biraz sıkıştırdılar. Gördüm, hissediyorum da bazı mazının alaqa saxlayıram. Deyilir ki, səydə sıxılır. Sıxılacak da bu, getmək istiyor. Bir müddət sonra deyilir ki, səydə getdi. Artık səydə tam koşuluk kaçdı. Səydə yoxdur. Səydə ikinci qaçışın da deyildi. İkinci qaçışın deyildi. Onda yenə yox. İkinci də artıq yoxdur Səydə. Nə qədər müddət çəkdi? Adınız nə oldu? İsrafil bəy. Adım Elyaz. Elyaz bəy, nə qədər müddət çəkdi birinci ilə ikincinin arasında? 10 gün, 15 gün olar ya olmaz. Bu qədər. Bu qədər oldu. Tam dəqiq danışıram. Getdi də ondan sonra mən də qarışmadım. Mən qarışmadım. Yox, deyirlər 1 il çəkib, birinci. Çəkdi, yalan danışır. 10-15 gün çəkdi. Xeyr, 1 il çəkdi. 10-15 gün çəkdi. Bilir də qızlar. Mən yaxşı bilirəm. Özü də üzr istəyirəm. Nənəsinin yanına gəldi Səidə. Nənəsi dedi ki, bu uşaqdır. 2 ilə 3-ü səhv salır. 2 ilə 2-də nə oldu? Hara qaçırdı? 3-cüdə 1 il çəkdi. Ha, indi biləcək. 2-cidə ola bilər də əmid o müddət. Mən 2 bilirəm. Mən tam bilmirəm. 3-cü bilmirsiniz? Sual verin ki, 2-də hara qaçırdı? 3 olmuyordu, 2 olub dedi. 2-ci 3 demişdiniz. 2 dəfə oldu da, hə, onu deyim. Nəyisə, indi ola bilər də, indi fikir, tərəflər hər bir fikir söyləyə bilər onu. Biz yalan heç vaxt danışmaq. Nəticə etibarilə. Bula getdilər, də başını bıraxın dedim. Bir məqam sonra dedilər ki, də Rüfətə anası yə durmur, anası sahib çıxmır, anası imtina eləyib, uşaq da qalıb çöldə. Bizim də uşaq qalıb çöldə, şəhərdə orada burada kirayə qalıb. Anası, oğlanın anası. Oğlan anası sahib çıxmır. Oğlanın anası deyib ki, imtina edirəm. O qız, ya o qızı rədd elə gəl, ya da belə. Ondan sonra, səhv deyirsən, deyim, buyur. Ondan sonra da artıq gördülər ki, Rüfət də bizim qız da orada burada küçələrdə qalırlar. Də məcbur olduq ki, öz uşağımızın xatirinə. Küçədə qalmır, elə qax rayonuna gediblər, elə özləri. Orada burada indi küçədə yəndə kirayədə də qalırlar. İndi onu yozmaq lazım deyil də, yəni el arasında bu cür deyil də. Xanım demədim də, ağaç dibində. Yəni Rüfəti aparıflar da, üzr istəyirəm, Rüfəti aparıflar qızın dayısı gilə. Qoy o danışsın sonra da. Demədim ağaç dibində, yəni orada o kirayədə, bu kirayədə, onun bunun evində belə qalıblar. Də biz də belə qərar gəldik ki, madəm bir-birlərini də belə tam möhkəm sevdilərsə, birləşdilərsə, də buna sahib çıxaq da, nəyək? Biz özümüz qızımıza qız toy elədik. Biz oğlan toy eləməmişik. Biz qız toy eləmişik. Qız evindən kimlər gəlmişdi? Qız evindən. O Rüfət dedi ki, mənim tərəfimdən heç kim gəlməz. Oğlan deyir. Rüfət dedi ki, mənim tərəfimdən. Rüfət dedi ki, mənim tərəfimdən heç kim çağırmayın. Gəlməyiblərdi, ona görə ayrı fəq gəlməyiblərdi. Anam da məndən imtina edib. BBC də dedi ki, onların atasının, mənim atamda biraz problem var, ona görə çağırmayıblər. Anam da məndən imtina edib, dedi. Yalan deyil. Həm də, bir deyəkədə, anam da məndən imtina edib, həm də qaynatam biraz əsəbidirlər. Yəni çağırmayın, qoy sakin toyumuz keçsin. Belə də biz qız toyumuzu yekunlaşdırdıq. Bunlara şəhərdə ev tutduq. Əmsi, bəs toy olanda, bu toy eləyirsiniz, çadır toyu oldu yəqin? Yox, restoran, şadlıqdır. Bu demədilər ki, bəs bu oğlanın hanı ailəsi? Cəmaat demədi, heç nə? Yox, hamı bilirdi. Bilirdi artıq, məsələn. Hamı bilirdi ki, artıq oğlundan ana imtina eləyibdi. Ana dəfələrlə imtina eləyib. Kəndin nəyinə lazımdır, kim gəlir, gəlmir, toy eləyirlər. Bəy varmı, var. İndi kimsə durur, maraqlanmır ki, bəyin atası, anası kimdir? Hamı maraqlanır, niyə maraqlanmır? Bəyin ora gələn xalası qızının, dayısı qızına kimi nə geyinib ona kimi maraqlanır? Hamı bilir ki, bu qoşulub qaçmadı, qoşulub qaçmadı deyə aralarında mübahisə var deyə heç kim maraqlanmadı. Hamı bilirdi məsələn. Hamı maraqlanmır, üz-üzə deməyiblər. Məsələn, hamı evin içində danışır. Yox, məsələ tam aydın idi ki, yəni ya sahib durmur da ana. Ana qıza görə imtina eləyir. Burası bəllidir. Həmin vaxtı qızla oğlanın yaşı neçə idi? Onu da 17 Zahar bəy. Mirə 17 idi. Yox, bəs deyir ki, siz deyirsiniz ki, 10 gün sonra qaçdı ikinci dəfə. Anası da deyir ki, 1 il keçdi. İndi mən 10-15 gün bilirəm. Bəlkə də elədir. 1 il bu evin içində. Bəlkə də elədir, bilmirəm. Mən 10-15 gün bilirəm. Üzr istəyirəm, 2018-də biri olub, 2019-un iyunun 17-si biri olub. Bilmirəm vallahi. Lının onda toy olub. Biz də balaca 012 ilə 510 33 99 bizim qaynar xəttimizdir. 510 33 99 07653 48 69 da o cümlədən WhatsApp-ı da aktivdir. Zəngləriniz gəlir. Və bir daha bildirir ki, Səidənin əmisi buradadır, Elyaz bəy və bir əmisi var, elə Səidənin adından. Səidənin də qoşarıq girişatda, hələ ki, yox. Amma davam edək. Toy oldu, Elyaz bəy.
Toy əməli başda keçdi, cəmaatınız gəldi. Bəli, el adət üzrə toy şənliyi quruldu və ailə quruldu və bunları Şəki şəhərində bir kirayə tutduq. Orada yaşadılar bir müddət. Mən kömək elədim, mobilləri kömək elədi. Gördük, yenə yaşaya bilmirlər. Yenə yaşaya bilmirlər. Oğlan işlədi mi, yoxsa yox? Oğlan işləmək istəmirdi işte. Heç nəmək istəmək istəmədi. Bunu biraz ticarətinizdə qoşmaq istədik, görək. Gördük, yox, bunun da fərasəti yoxdur. Biraz kobuddur, agresivdir, hamı ilə zadından belə. Ümumiyyətlə, bundan sonra gəldilər, bunlar dalaşdılar. Nəm aralarında biraz söz söhbət oldu. Sonra gördüm, Rüfətlə biraz yenə də dolanmırlar. Gəh ayrıldılar, gəh bunları barışdırdıq, gəh bu getdi mingə çevirə, gəh bir gün aradan yox oldu. Daha gördüm, bu ailə... Qaldıq kürəkənin əlində. Hə, qaldıq bunun əlində. Mən xahiş edirəm polisə, bunu tutu gətirirlər. Qardaşım... Kürəkənin əlində niyə? Qızdağının əlində qaldı. Niyə? Bir de, hər ikisinin əlində qalmışıq, Ayxanım. Kürəkənin əlində, oğlanın əlində bu atası anası qalıb. Hər ikisinin əlində qalmışıq. Başımız bəla çəkdi bunların əlində. Bunlar ikisi də bizim başımıza oynaşdılar. Mən bura düşmənçiliyə gəlməmişəm. Bura efirdir, gözəldir, yəni istimai verilişdir, sağ olsunlar, dəstək dururlar. Amma bir şey var ki, bu xalqın güzgüsü olan bir yerdir bura. Hər bir kəs görür ki, nə var? Yəni yalan danışılmasın deyirsiniz. Mən burada məni tutan yox, məni bir iş yox. Nədir, onu deyəcəm. Bir mən onu, biz də saniyə, bir mən. Alo. Yəqin səhv düşüb, kiməsə yığıb xanım, səhv düşüb. Oldu, sağ ol. Kimdir danışan? Pəri. Pəri kimdir, ay xanım? Hə, yox xanım, sonra yığarsın, indi məşğuldur xanım. Demişəm, kimə zəng gəlsə götürəcəm telefonu. Mənim təklifim olacaq, bu telefondan başlayıq, alınsa yaxşı, mən maşını götürəcəm. Tamam, eləyək. Alınır, sadəcə o xanımın əlinə ala bilməmişik. Çox sağ olun. O xanımı sərhətdən də keçəndə bir yetişəmə yoxlayırlar. Nəticə etibarilə çox uzatmayayım, vaxtı da almayayım, çünki digər qonaqlar da var. Bunlara uşaq oldu. Artıq uşaq oldu da. Uşaq olandan sonra yenə də bunlar dolanmadılar. O yana getdilər, bu yana getdilər, axırda nəticədə bu əskərə getdi. Məhkəmə orqanları, artıq məhkəməyə başladıq. Birinci instansiya məhkəməsi... Uşaq olanda da düzəlmədi. Düzəlmirlər, heç birisi düzələsi deyirlər. Hələ bir günə söz düzələsi deyirlər, inanma ki, düzəlsinlər. Yox, xanım deyir, dayı, mənim istədiyim var. Yox, qətiyyətlə. Yox, indi biraz o şey deyir. Yox, yox, istədiyi zadı yoxdur. Yox, deyir, mən ailə quracam, yeri qurmasın. Yəni, acığından, əsəbindən deyir onu. Mən yaxşı bilirəm, nə var? Ay, əmi, siz nə danışırsınız? Reklam arası mənə, oğlan arası şəkillər göstər. Dövlət nigahından, zaksına ayrılıb var. Heç nigah da olmayıb, mən də dedim o gün ki, bunların nigahı olmayıb ki, deyək ki, niyə eləyib? Sərbəst qanunu əcəb eləyib. İndi belə deyirsiniz, bayaq da deyirsiniz. Bundan qabaq dedi ki, elə bir şey yoxdur, yalandan deyir. Mən bilmirəm, var yox, bir deyək. Faktı ortaya qoyan kimi. Mənə mübahisə eləm, mən bunu mübahisə gəlməmişəm. Mən səmimi danışıram. Bilmirəm, varıdır, yoxudur. Amma sərbəst qadındır, özü bilər. Bilmirəm, nədir, nə deyil. Alimiyyətdən imtina etməkdirsə, alimiyyətdən boyun qaçırmaqdirsə, bu mümkün olan bir şey deyil. Yox, onlar deyir ki, onlar deyir, mən hərbi hissədə olmuşam. Niyə mən alimiyyət tutulmalı? Mən demirəm, ödəmirəm. Hərbi hissədə. Mən balamdır, ödəyəcəm. Hərbi hissədə. Amma ki, o şəkil paylaşır, deyir, mənim həyatımda biri var. O sərbəst özü bilər. Sərbəst özü bilər, mənə uşaq lazımdır. Arvat, belə deyək də, mənə lazımdır ölü. Geçsin öz həyatını. Ayrı fərd, özün barışıq üçün cəhd edəm sənə. Sən yenə onu xatırladıram. Ortada uşaq var. Qaldı ki, hər anada uşaq qalmalıdır ölü. Mənə əxlaqı imkan verir. Olmayıdı, yox. Gəlin, davam eləyək. Qaldı ki, alimenti, hərbi hissədə olan vaxtı alimentini... Eləzə, bir dəqiqə qabaqlamayın. Bəs sonradan anası ilə cəhd elədinizmi bir barışıq olsun? Dəfələrlə, mən özüm münayim danışdım bu xanımla. Bu xanımla mənim səmimi söhbətlərim olub ki, bunlara neyiniyək, necə eləyək? Bu da deyir ki, valla, mən uşağım düzələn deyil. Mən uşağım düzələn deyil, sizin də uşağınız düzələn deyil. Bizim qız da... Yox, bir dəqiqə, mən səmimi danışam. Bizim qız da dillidir, bu da dillidir. Bir-birlərinə yola getməyiblər. Mümkün deyil. Ona görə də, bugünkü söhbət burada, hərbi hissədə, mən bildiyimə görə, hərbi hissədə olan müddətdə alimentin ödənməməsi ilə bağlı istəyirsə, o barədə məhkəmə müraciət edə bilər. Eləyib. Ali məhkəmənin qətnaməsi var və s. Amma aliment bilməli ödənməlidir, ödəyəcəkdir. Bəs Elyaz müəllim, maraqlananda ailəsi haqqında nələr eşitdiniz xanımın ailəsi haqqında? Xanımın özü nə mən danışmışam?
Hanım özü tip işçisi olduğunu bildirdi. Ve son samimi de bir insandı. Ben toya çağırmıştınız. Hatta mı? Bunun hanımın diyesen anası ölmüştüm ben bilen bir defa. Bacısı. Yok, bacı. Oğlan diyende ki bizden etişim gelmeyecek. Bir emi olarak anasına zəng eləyib dediniz mi? Hayır, ana gel dinən iştirak elə. Yok, ben gördüm ki artık kudalar arasında. Gördüm ki Amil müəllim mənə sual verir. Sizə sual vermədi xanım. Amil müəllim mənə sual verdi. Mənə sual verin. Amil mənə verirsə siz niyə cavab verirsiniz orada? Siz tərəfdən yox, xanım. Mən oğlan tərəfini tutmuram. Amil müəllim mənə sən bilirəm olan müdafiəçisin bu arşidə, amma ədaləti bərpa elə. Amil müəllim mənə sual versə, sizə dönmədi, mənə sual verdi. Mən də onun cavabını verim. Mən də deyirəm ki, öz fikrimi deyirəm. Oğlu, siz o cavabı bayaq verdiniz də, sualı verdi, cavabı da verdiniz. Qorxaq danışsın da. O sualı birinci dəfə vermişdi mənə. Toy eləyəsəydi, toy gəlsəydi, toy eləyəsəydi. Qorxaq sualını desin da, biz onu dinləmək istəyirik. Amil müəllim. O sualın cavabı vermişdi. Ay, bana sən aidiyyəti var onun. Amil müəllim o sualı. Qorxaq danışsın da. Mənə aidiyyəti var ki, mən burada oturmuşam. Sizi dəvət eləyiblər denən, elə hər bir ağlına gələn danışmalısınız. Qorxaq danışsın görək. O sualın o kişi də cavabım verdi. Ay, bəram, sizə nə aidiyyəti var onun? Ay, bunları hardan tapıb gətirsən sən? Mənə var aidiyyəti. Mənə harda, mən 20 ildə efirlərdəyim, mən jurnalistəm. İkram bəy, bunu əvvələ münasibətdir. Ay, bəram, özünüz aparmağa bir qoy xalq danışsın, mən onu dinləmək istəyirəm. Siz mənim nəyimə lazım, mən sizi dinləyəm. O görə nə deyir biz? Mən sənə hazırlaşdırırıq. Amil müəllim, o sual mənə vermiş. Bir dəqiqə, bir dəqiqə. Amil müəllim. Əmi düz danışmır çox şey. Bir dəqiqə. Düz danış, yalan qoy. Sən də səsinə basma. Amil müəllim. Necə ki, oğlanın atasıdır, anası da bunu edəcək. Oğlanın vəkili sən başqa şey, bunu bir sonra danışarsan. Yox, oğlanın atası. Amil müəllim. Oğlanın anası da özünə sərf eləyəni danışacaq. Amil müəllimlə biz danışırıq. Amil müəllim mənə sual verdi, mən onun cavabını verirəm. Əgər Amil müəllim verdiyi suala mən təkrar cavab verirəmsə, Amil müəllim deyəcəkdi ki, qardaş, bir dəqiqə deyən, o sual verirsən. O deyər, Amil mən keçirəm. Amil müəllimlə mən danışıram. Əyləş, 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 yaxşı. Yalan, yalan sözlər danışır. Amil müəllim, bir dəqiqə ola. Səbirli olun, fikri dəyişir. Səbirli olun, mən görək anlaşdıraq. Oğlanın anasını, atasını da tərəfini tuturam. Nə darsa, oğlan anası da uşaqlarına yaxşı tərbiyə versəydilər, 17 yaşında hansısa bir qızı götürmələrsə... Amil, imkan ver, xalq danışsın. Səbirli olaq. Səbirli olaq. Səidənin əmsiyəm, Səidənin təmsil edirəm. Gülüyevlər ailəsini təmsil edirəm. Sən boş danışırsan, o yox. Gülüyevlər ailəsini təmsil edirəm. Səidə və Gülüyevlər ailəsindən efrə qoşdum, olmayacaq. Əbisi, bir dəqiqə qarışdırmayaq aranı. Heç kim çağırmayıb bu xalqı əmini. Kimsən sən? Amil müəllim, bir dəqiq olun, amil müəllim. Nəslin olacaq. Nəslin nümayəndəsiyəm. Nəslin nümayəndəsiyəm. Səidə gəlsin, özü otursun və yaxud da anasını atası gəlsin. Gəlin, amil müəllim. Sakin olun, sakin olun. Xanım tamamilə doğru deyir, amil müəllim. Xanım doğru deyir. Əmi iki dəqiqənin içində gah belə danışdı, yax belə. Sizin ailə bəyəm düzgündür. İndi səbirli olaq. Bir dəqiqə, bir dəqiqə. Çox xahiş edirəm. Çox xahiş edirəm. Şəkin tutun. Səbir, yox, ehtiyac yox. Verin mikrofonu. Bir dəqiqə sakit olun. Bax, indi qayıdırıq bu məsələyə. Nə üçün qayıdırıq? Zülfiyyə xanım da, İkram müəllim də əslində, yəni bu məsələ o qədər qarmaqarışıq məsələdir ki, hər tərəfdən bir cümlə çıxır. İstər istəməz İkram müəllim, əmi bir söz deyəndə adamda bir sorğu çıxır ortaya ki, əmidir məsələn. Axıra qədər dinləyəsiniz. Hansı sual maraqlıdır sizə İkram müəllim? Beş qoysunuz ki, bir görəndə. Buyur, sualını ver. Nə oldu sonra? Hə, nə oldu da sonra? Bax, deyirlər ki, ev tutduz, ev tutduz. O əskərə getdi. Sonra nə oldu? Ayrıldılar da, ayrılıblar indi. Ayrıldılar, məhkəməyə müraciət elədilər. Bəl. Məhkəmə qətnamə qəbul etdi ki. Bəl. Bu uşaq, Rüfətin uşağı, Rüfət iddia qaldırdı ki, bu uşaq mənim uşağım deyil. Bəli. Analiz verildi. Birinci analizin cavabında məlum oldu ki, bu Rüfətin uşağıdır. Getdilər. Bəli, DNT-yə gediblər. Növbəti DNT analizi verildi. Siz danışsın, görək. Növbəti DNT analizi verildi. Növbəti DNT analizi də yenə də sübutlandı ki, artıq uşaq Rüfətin uşağıdır. Çox yerə çırpındılar, amma haqq, ədalət, dövlətimizdə qanun var, ədalət var. Heç kim, heç kimin puluna, malına, rüşvətinə getmir. Qanunla müəyyən olundu ki, bu uşaq Rüfətindir. Yaxşı, niyə DNT analiz olundu? İmtina elədi. Rüfətdən soruşaq. İmtina elədi. Sualı başqa formada verir, Amir. Əgər sənin uşağının atası olma şübhən var idisə, elə bir qızla
Belə çıxır ki, o Səidənin başqalarıyla münasibətdə olma ehtimalı var da. Və bu, sən bunu düşünmüsən. Elə bir qızı, niyə xanımın kimi, bizdə rəsmi də ər-arvad gedi, arvadın kimi qəbul eləmişdi? Bax, nəyə görə? Maraqlı bax, cavab ver mənə. O özü-özünü şübhələndirmişdi onun üçün. Şübhələndirmişdi, bəs niyə sən evi aparmışdın? Bəs niyə sən onu xanımın kimi qəbul eləmişdin? Deyirdi ki, uşaq səndən də ölü. Anamda şübhə yaratmışdı. Açan demişdi bu sözü. Üzr istəyirəm, hamilə olanda. Hamilə olanda səndən ayrı qalmışdı. Olandan sonra da uşağı öpürdüm atasının yanında, yəni qaynatamın yanında. Mənə tələyirdi, deyirdi ki, uşaq səndə ölü, öpbə. Yəni, ailənin içində yaşayırdım bu cümləsi. Özü də efirdə zəng eləmişdi, boynunu aldı ki, elə söz demişəm. Dedi, əsəbimdən demişəm. Əsəbləşəndə elə söz. Yox, öz atasının yanında bu sözü deyirdi. Bax, indi mən bir məqamı qeyd edim. Bu ailənlə bağlı heç bir fikir səsləndirilmir. Bir məqamı qeyd edim. Bir məqamı ekspertlərə də qeyd edim. Mənim amma səsim, İşar müəllim, səsimi deyəcəm yadigardan saxlasın, mən bir məqamı qeyd edim. Bibisi oğlu, bibisi oğlu, çaşdım. Nəysə, davam edək. Açmayın, dayı, ehtiyac yoxdur. Yəni, deyir bu sözlərə görə, mən ona iradımı bildirirdim ki, məsələm deyək. Bibi oğlu ilə oturub durma, dayı oğlu ilə oturub durma. Xalq, arvadım deyil, deyir. Mən qadağa qoyurdum, deyirdi, sən kimsən ki, sən mənim qohumlarıma qadağa qoyasan. İndi buyur, İkram müəllim. Yaxşı, adam o sözü o yerdə deyər ki, özünün evi ola, özünün arvadı ola, özünün qazancı ola, rəsmi. Bu geyib qısılıbdır xalqın qoltuğuna. Axı, bu kimdir ki? Bunun anası indi deyir, 17 yaşında. Yox, şəkildə olur. Hər ikisi sahibsizlikdən, böyüksüzlikdən, ata, ana otururlar orada. Yəni, oğlunun ipini yığanmayıb ki, sən 17 yaşın var, hələ əskərə getməmsən, sən gedib xalqın qızını götürüb qaçma. Mən tələbə idim onda, evdə yox idi. Yəni, demək istəyirəm ki, sahibsizlikdən, yiyəsizlikdən, tərbiyəsizlikdən. İndi deyir ki, sən adamın evi olar, nişan gedir, taxar, toy eləyər, sahibi olar, valideyni olar, evinə gəlin gətirər. İndi bu deyir ki, mən deyirəm filan kəsinə. O da siz ev tutmuşsunuz onlara. Bəli, bəli. Harada? Şəki şəhərində. Şəki şəhərində. Bəli. Gedib girib arvadın qoltuğuna. At. Harada işte? Gecə saat 4-də durub, maraqlana bilər, şəkillər də var. Alma satırdı. Amcı bir bezin qırağıdır. Yəni, siz elə danışırsınız ki, gev qısılıb, qısılanda, məsəl üçün deyirəm, gev qısılanda. Bu mənim namusum, qeyrətimdir, bunu mən qorumuyor. Bu mən nə deyirəmsə, bu eləməlidir. Adam fikirləşməlidir ki, mən evlənim. Özü üç dəfə evlənib, özün xəbəri yoxdur. Zaman qızı arvadımı evdə qoyub əskərə getməli deyiləm. Ağıl lazımdır buna. Sən evlənmirsən. O zaman gedərsən ki, anan atan yanında olar, qaynata qaynana, sənin anan məsələmdə. Toy eləmiş olarlar. Sən xalqın qızını o evlənib, qaçırdıb, gəyib evi qoyub, getmirsən əskərə. Bax, bu sualı gəlin verək. Sahibsiz, sahibsiz. Qaçırtmaq planı tam səmimidir. Kim deyib sənə? Qızın özü. Qız dedi, məni qaçır. Səyləni qoşacaq indi. Babasının telefondan zəng elədi, səhər-səhər. Dedi ki, məni qaçırmasa, mən üçü kənddə biyabır olmuşam. Məni qaçırmasan, uksusiv özümü öldürəcəm. Sevgid də indi ola bilər. Deməyib. Biyabırçılığı əsas nə idi, Rüfət? Nəyə əsasən? Yəni, bir dəfə qaçırıbdır. Kətdə biyabır olmuşam. Bir qız, bir oğlan. Yox, bir dəfə qaçırma adı ilə ləkələnmişdir. Atam deyir ki, Səhidə çıxıb gedir. Amma Səhidə də eyni iddianı səsləndirib ki, Rüfət mənə dedi ki, sən mənə gəlməsən, mən yaxşı hərəkət eləməyəcəm. Bəli, bəli. Yaxşı, bula bildik. Əmi danışdı, bir məqamı danışmadı. Sonra da mən belə başa düşürəm ki, niyə belə başa düşdüm? Xanım dedi ki, bizim evimizdə. Sonradan onda Rüfət Səidəni götürüb gedib anasının evinə də mingəsin. Bəli, gəh getdi, 12 gün orada, 10 gün orada qaldılar. Sonra gəldi, gənə maması ilə dalaşmışıq dedilər. Görüb, bən gənə bir həftə bizə qaldılar. Bibisi elə bir bilirdi, deyirdi, get Səidə, 5 gün vaxtım var. 5 gündən sonra şələşülən yığıb, gələsən yanıma. İbisi elə bir. Kim dedi? İbisi. Yox, mənim sualım başqadır, qardaş. Mən sual verirəm ki, anova sual verirəm ki, qəbul elədiyizdən Səidə. Anasına sual verir ki, anasının fikri maraqlıdır. Səidəni sonradan qəbul elədiniz. Oğlum 17 yaşında xalqın qızını götürüb qaçırdı. Sən haradaydın sən? Mən evimdə. Yox, niyə demirdin ki, ömrün gödəlsin, mən onu harada saxlayacaqam? Dedim mi? Niyə yol vermişsin? Ana israf edəndir. 16 yaşı var idi, qız bundan mesajlaşırdı. Mən
Bir gün oxudum, yazdı ki, gəl mən apar. Hələ onda heç Allah'ın dostu açıq qalmışdı. Nə tədbir görmüşsən bəli, da, ana kimi? Bəli, tədbir gördüm ki, Rüfət, hələ sən oxuyursan. Oğlumun hadisəsinin bu axmaqlığının qabağını almaq üçün bəli. Nə tədbir görmüşsən? Dedi, ana, yox, da qutardım da, mən onları... Deməli, sən yol vermişsən ona. Ay, məlim, sən qadın, mən Mingəçevirdə yaşayıram. Mən Mingəçevirdə yaşayıram, o da Sumqayıtda oxuyur. Oğlum... Mən nə bil evdə oturmuşam, işə gedirəm. Mən nə bilirəm ki, mənim oğlum... Niyə bilmirsən ki? Oğluma zəngi, valla, bayaq dediyiniz fikirlərlə razıydım, amma bu fikirlə razı ola bilmirəm. 17 yaşında, 16 yaşında oğlu Bakıda institutu oxuyurdu, Sumqay. Kolleci 9. Kolleci 9-un sinifi bitirib gedib Sumqay. Bunun tayları 11-də oxuyurdu. Hədin tayları 11-də oxuyurdu, ayırsa 11-ci sinif uşağı. İndi qız istəyir, bu belə deyirdi, oğlu. Oğula ana deyir ki, ay bala, sən tələbəsən, işləmirsən, nə bilim, gücüm çatmır, hələ evlənmək yaşın deyil. Oğul da anaya deyir ki, hə, yaxşı. Hə, gedir o yandan qaçırdır, ana yazdıq, neynəsin, ekşaməm. Gəlin, indi belə deyir. Düz, düz, düz. Səhv mən deyir. Ana yaxşı. Ana, yaxşı. İndi... ana yazıq o. Niyə yazıqdır o? Tərbiyə verənməyib. Bez bitir zorunu böyüyüb o. Ərin var sənin. Həbsxanada deməli. Ay, yox, bez bitir zorunu böyütmüsən. Niyə heylə böyütmüsən onu? Cavab verdi özünə. Var. Xanımın əri var. Bəl. Sən də ayrılmışsan da. Yəni artıq o bünövrə, o toxum düz olmuyor. O da heylə böyüyüb. Amma burada hətta Rüfətin hərbi xidmətdən yayılması da var, onu da deyirsən. Bir dəfə də bu müzakirə mövzusu oldu, tağım əlimdə. Ondan bağlı hər prokurorluğa məhdub hazırlayır. O oğul anası narahat olmasın. O qızın atası narahat olsun ki, qızı daha çox belə deyir. Təbii ki, hər iki övladı müdafiə eləmək lazımdır, qorumaq lazımdır, təcrid eləmək lazımdır. Mən hələ hazır deyiləm, mən 16 yaşı var mənim oğluma. Mən necə gəlirəm? Siz oğlan anası, şey, qızı qoymuşsunuz kənara, oğlan anasının üstünə düşmüşsünüz ki, sən oğluva niyə nəzarət eləmədin, geçsin başqasınıza. Qızın atası da olub yanında, anası da olub. Niyə demirsiniz ki, sən qızıva niyə nəzarət eləmədin, geyib xalqın qızına, oğluna qoşulur? Hələ durub, toy rəhmətə gedib, atası var. O elədiyin toy qara gəldi da, bilirsən, gördün, Allah qismət eləmək. İkram müəllim, İkram müəllim. Özə gəlmirsən ki, bəli, toy elədi. İkram müəllim. Sənə toy lazım idi. Ha, qardaş, toy da eləmək lazım. İkram müəllim, indi bax, gəlin, bu dəyəri danışaq, İkram müəllim. İkram müəllimə bir sual verim. Qızın deməli, indi sizə adı şəhv verəcəm. Əmiyyə şəxsən idi adı nədir? Atıya yox. Əmiyyə şəxsən idi adı nədir? İddia belədir ki, qızın anası rəhmətə gedib, ili çıxmamış qız qoşulub qaçıb. Tamaşaçıdan belə bir iddia gəldi. Təxmin yadına gəlmir, bəlkə də olur. Tamaşaçıdan belə bir iddia gəldi. Toy eləyirlər. Anası yoxdur. Yox. Rəhmətə gedir. Baxın. Rəhmətə gedəndə qoşulub qaçır. Deməli, o rəhmətə gedəndə də o da qalıb o nəzarətsiz. Nəzarətsiz. O da qalıb başı boş, başı sahibsiz. Sən də, atası da, o qızın həmin vaxtı, bəli, qaynar vaxtları oldu. Təbii ki, biz onu yəqin ki... Siz də istəmirsiniz ki, o çıxa gedər rədd ola evdən sizə... Şey var, problem yaradı. Düz deyir ki, mən istəyirəm, mən elə deyir ki. Mən elə düşünmürəm, elə deyil. Heç hesab edirəm ki, İkram müəllim, aqsaqqalımız da olsa bu fikri alqışa layiq deyil, niyə? Yox, baxın. Başlarından eləyiblər ki, anasız qalan qızdır, nəzarətsiz qalan qızdır. Biz buna yeri gələ bilməyəcək. Hələ tək hələ kim üçün verək qızın gəlir. Başlarından eləmiyiblər, bilirsiniz necə olub. Bəzi məsələlər var ki, bəli, ikisi də boşluqda olub, oğlanda, ata qayğısından kənar olub, qalıb ananın ümidinə, ana da elə işləyib ki, bir tikə çörək qazansın, gətirsin, nə bilim, oğlunu oxutsun. Qız da bu yandan Allah anasına rəhmət eləsin, rəhmətə gedib, biraz belə deyib, ola bilsin, sarsıntı keçirdib. Birinci, atanın boşluğu oradadır ki, biraz boş buraxıb, gəlin, etiraf eləyək bunu. Geçmiş qız olub, biraz müdafiə edir. Amma sırf sizə iradım ondan ibarət ki, özünüz bir yaxdınız, qardaşınız kənd adamıdır. Və s. beylaxır, amma siz ictimaiyyət adamısınız, siz jurnalistsiniz, hüquqları da yaxşı bilirsiniz, ən azından heç olmasa. Və toy eləməyinizə demirəm, niyə toy elədiniz? Başa düşdüm, bəzi məsələlər var ki, o mental dəyərlər önə çıxıb, fikirləşmişsiniz ki, kənd yeridir, rayon yeridir və s. beylaxır, heç Bakı yerində də olur belə. Mental dəyərlər önə çıxıb ki, qızım qoşuldu, qaçdı, adı çıxdı, elə gəl bunu evləndirək, istədiyi oğlana ərə verək. Bu normal, amma ən azından müraciət eləyə bilərdiniz İcra Hakimiyyətinin Qayımlıq Himayəçiliyi Komissiyasına və 17 yaşında nikaha daxil olmaq üçün razılıq ala bilərdiniz. Bilirsiniz də, bir il tez razılıq var, mən bilirəm ki, bilirsiniz bunu. Bunu eləyə bilər, siz bunu eləməliyiniz. Zəngi qəbul edəcəm, davam eləyəcəksiniz, səhidən də qoşulmaq istəyir.